Siz Rusiyanın nüfuzlu universitetlərində təhsil almaq istəyirsiniz. Sizə təklif olunan şərtlər çox çətindir və təhsil haqqı düşündüyünüzdən çox bahalıdır. O zaman Kaspi Global'ın bu təklifi tam sizin üçündür. Rusiyanın 20-dən çox qabaqcıl universitetinə münasib təhsil haqqı ilə bütün ixtisaslara sadəcə atestatla qəbul ola bilərsiniz. Tibb, stomatologiya, əczaçılıq, hüquq, beynəlxalq münasibətlər, iqtisadiyyat, neft-qaz mühəndisliyi, kompüter mühəndisliyi, politolog kimi populyar ixtisaslara qəbul Kaspi ilə çox tez və asan şəkildə reallaşır. Siz bu universitetlərdə həm rus, həm də ingilis dillərində təhsil ala bilərsiniz. Rus bölməsi üzrə məzunlar üçün isə qiyabi təhsil də mümkündür. Siz də Kaspini seçin, siz də uğur qazanın.